Elmar Bey, qeyd etdiyimiz kimi bu her zaman mütəbadi olarak Ermənistan tərəfi sərhəddə eyni zamanda qalıq Ermənistan silahlı qüvvələrinin qalıqları Azərbaycan ərazisində Rusiya məramları müvəqqəti yerləşdiyi ərazidə təxribatlar törədir. Amma indiki halda aksiyaların fonunda belə bir təxribat yaranması, baş verməsi də təsadüfüdümü sualını yaradır. Yəni sizcə ola bilərmi burada bir təxribat riski yaratsınlar? Və paralel olarak aksiyada da hər hansı bir təxribat keçirməyini planlaşdırsınlar. Yəni, siz bunu nəyə əlaqələndirə bilərsiniz indiki halda baş verə bu təxribatı? Bu təxribatlar əslində orada ikili yanaşma, üçlü yanaşma var. Yəni bir grup hissə Avropaya bağlıdır, yəni Fransaya bağlı olan gruplar var 100%. Bir hissə Rusiyanın özündəki erməni diasporasına bağlıdır. Və iktidar müxalifət... Elmar Bey, orduda olanları mı nəzərdə tutursunuz? Elə mən sizə deyim ki, əslində bugün elə bir sual verilib, Rusiyanın deməli, informasiya Zaxarovaya sual verilib, yəni mətbuatın rəhbərliyinə. Bu, belə bir cavab verib ki, Ermənistan ordusunda da yəni, müxtəlif dövlətlərin təlimlərini görmüş hərbi qulluqçular var. Yəni, mən nə nəzərə tuturam? İstər orduda, istər ictimaiyyətdə Ermənistanda haçalanma var. Yəni, ordunun bir qrupu Rusiya yönümlüdür. Yəni Rus hərbi mundirləri daşıyır və Rusiya məktəblərini qutarıblar, akademiyalarını. Bir qrupu da Avropa və Amerika ilə bağlıdır. Məsələn, sırf Ermənistanın müdafiə naziri Amerikada dəfələrlə olmuşdu, görüşlər keçirilmişdi. Bu da onların Rusiya-Ermənistan arasındakı hərbi münasibətlərə çox zidd göstərir. Ona görə də məsələn, sıralı vətəndaşların müraciəti oldu Ermənistan mətbuatına mən izlədim dünən. Sıralı vətəndaşlar dedi, biz müharibə istəmirik, artıq övladlarımızın itirilməsini istəmirik, bizə sülh lazımdır. Özdə qeyd edədilər, deməli, Tovu istiqamətində olan kəndlər idi və Kəlbəcər istiqamətində ki, biz erməni azərbaycanlılar heç bir atəş aparmır, biz öz təsərrüfatımızdan məşğul. Amma buna əks olaraq, dünən Rusiya telekanallarına, yəni internet teleresurslarından gedir məsələ, Vardanyandan müsahibə alırlar, Vardanyan qeyd edir ki, biz deyir, öz əkin sahələrimizə gedə bilmirik, Azərbaycan əskəri bizə atəş açır. Heç bizim əskərlərin yerləşdiyi ərazi dağlıq ərazidir. Orada əkin sahələri ümumiyyətlə yoxdur. Mən əraziləri tanıyıram, bilirəm. Və cənub istiqamətində də Araz qırağı, yəni ki, indiki bu Mehri istiqamətində olan sərhəd qoşunlarımızda da ümumiyyətlə sərhəd qoşunlarımız ümumiyyətlə silahların atışmalarda iştirak eləmir. Yəni, orası sırf dövlət sərhədi bərpa olunur. Yəni, bunlar hamısı yalandır. Ancaq mən bir şey demək istəyirəm ki, konkret bizim Azərbaycan gənclərinin, Azərbaycan əməkdaşlarının, yəni orada işləyən Qarabağda quruculuq işləyən insanların təhlükəsizliyi üçün mütləq şəkildə, həmin o durduğumuz nöqtə var, bax, indiki o nöqtədə, mütləq şəkildə biziz necədə, Ermənistan pasportuyla insan Azərbaycanın daxili ərazisində necə qəbul ola bilər? Biz hardan bilirik ki, o maşında bizim gələcək təhlükəsizliyimizi təmin edəcək, etməyəcək, vəsaitlər gələcək və gəlməyəcək, hər hansı bir silah gəlməz, bugünkü mina sahələri necə quruldu? Hardan gəldi o minalar ora? Biz onların bütün min ambarlarını, sursat ambarlarını 44 yıl ərzində məhv eləmişdik. Yəni, mütləq şəkildə orada, bax o Rusiya Süleymanlı misiyanın durduğu yerdən, qarşı tərəfdə mütləq şəkildə kömrük qorulmalıdır. Biz bundan başqa təhlükəsizliyimi təmin edə bilməyəcəyik. Hər gün 4, 5, 3 bu qədər şəhid mi vermək olar? Bu bizə ziddir bizim prinsiplərimizə. Elmar Bey, yəni sualıma qayıtmaq istəyərdim. Bu yəni təxribat siz vuruqladınız, xüsusən də Laçın yoluna nəzarətlə bağlı bugünün əsas xəbərlərindən biridir və vacib olan bir məqamdır. Yəni ola bilərmi ki, sülhməramlıların nəzarəti altında olan Xocavənddə də baş tutub bu təxribat? Elə prosesdən diqqəti yayındırmaq üçün, aksiyadan diqqəti yayındırmaq üçün həyata keçirilsin. Yəni bu sülhməramlılarla bir qərar ola bilərmi? Qorxu xarakterli. Ermənilər dünyada, bütün dövlət və təşkilatlarda mina partlayışları ilə at çıxardıblar. Bax, bunu bütün, baxın, 300-ə yaxın diplomatik korpusda bunlar mina partlayışı eləyiblər. Mütləq şəkildə bu aksiyaların qarşılıqlı olaraq Xocavənd istiqamətində, Xocalı istiqamətində, Laçın dəhlizi istiqamətində, Kəlbəcərdə dövlət sərhəddimizdə bunlar bu təxribatları törətməkdə davam edəcək. Çünki sizin o verdiyiniz suala qaydanda bəli, ikili, üçlü dövlətlərin burada nümayəndələri var. Lap orada Paşinyan bir saat ərzində 3 dənə
ayrı-ayrı çıxışlar verir, ayrı-ayrı açıqlamalar verir. Biz o mətbuatı izləyirik. Gah deyirlər sülhə razılaşmalı, kommunikasiyalar açılmalı, sonra təzədən fikir ayrılıqları olur. Yəni mütləq şəkildə, düzdür, bu bizim iradəmizə tabi olan bir şeydir və bu kommunikasiyalar açılacaq. Mən bunu əminliklə deyirəm. Ancaq mütləq şəkildə maneələr var. Bu maneələr də Ermənistan tərəfindəndir və Ermənistan havadarlığı tərəfindəndir. Və bu ixtişaşlar, təxribatlar davam edəcək. Müxtəlif istiqamətlərdə, gözləmədiyim istiqamətlərdə. Və baxın, Kəlbəcərdə mina düşən vətəndaşlarımız, onlar mina olmayan ərazidə hərəkətdə idilər. Çünki ərazilər təmizlənib, Kəlbəcər elə çox minalanmayıb. Çünki Kəlbəcərdən Ağdəriyə qədər onlar 30 il o ərazilərdə yaşayıblar, hərəkət ediblər. O minalar 2023-cü minalara hardan gəldi çıxdı olan minalar? Həmin bu yollardan, bu təxribat yolları ilə və diqqəti yayındırmaqlandır. Onun görə də ayıq olmalı bu təxribatlar, konkretləşdirirəm sualınıza, bu təxribatlar müxtəlif istiqamətlərdə davam edə bilər. Aha, bir məsələyə aydınlıq gətirmək istəyirəm. Bugün aksiyadan danışmışkən bir xəbər də diqqət çəkdi. Xüsusən də Ermənistan mediasında separatçılara istinadən məlumat yayıldı ki, nəzərdə tutulur ki, proses bir qədər də uzadılsın, əgər biz təxribatdan danışırıqsa. Yəni, hansı ki, Azərbaycan tərəfinin səsləndirdiyi bu fikirlərə cavab verilməsin və ehtimal edilir ki, müəyyən bir qarşı durma da yarana bilər günlər davam etdiyicə. Belə olduğu təqdirdə hər hansı bir təxribatın baş verməsi istisna edilmir. Bu da separatçılar tərəfindən nəzərdə tutulan bir təxribatdan gedir. Biz vətəndaşlarımızı qorumalıyıq. Yəni, bu təxribat harada baş verə bilər? Aksiyanın keçirildiyi ərazidə təxribat riski ola bilərmi? O, mütləq şəkildə ola bilər. Mütləq şəkildə uzaqdan idarə olunan silahlarla, hətta əl qumbaraları ilə. Bilirsiniz ki, orada neçə dənə Rusiya sülh məramlı missiyanın paltarını geyinən, Vardanyana məlumat verən orada erməni dilində danışan orada adın əskərdir. Yəni, onlar Rusiya əskərləri deyil. Sadəcə o geyimi geyinib, orada yerli zabitlərdən, nə bilim, gizirlərdən orada pula meyilli insanların hərbi geyimləri alıb, orada onların özünün, erməni separatist separatçıların özlərinin agentləri var, belə desək. Onlar izləyirlər ki, Rusiya sülh məramlı qüvvələrin əskərləri ilə Azərbaycanlılar arasında hər hansı bir dialoq olmasın. Onların da orada adamları var. Onlar 2 gün ərzində onu uzaqlaşdırdı. Mənim şəxsi bir dostum var orada olub, deyir, ikisinin üçünü biz gördük. Və bu adamlar mütləq şəkildə bizim sivil vətəndaşlara, təxribat edə bilərlər. Kənardan edə bilərlər, uzaq məsafədən, hətta yaxın məsafələrdən gecə vaxtı edə bilərlər. Onun üçün mütləq şəkildə o vətəndaşlar, Azərbaycanda söz azadlığı var, Azərbaycanda mətbuat azadlığı var, Azərbaycanda insan vətəndaş dediyi sözü gedib istədiyi yerdə durub tələb eləyə bilir. Bu insanlar axı dövlətinə arxayındır. Düzdür, təşəbbüs özlərindəndir. Bugün gənclər gəlir, idman idarələri oradadır, qeyri-hökumət təşkilatları oradadır. Vurğulayaq, insanlar da biraz narahat olmasın, çünki orada aksiyacıların təhlükəsizliyini Azərbaycan polisi də qoruyur, ona xüsusi olaraq əlavə eləyək ki, bu məqam var yəni. Azərbaycan polisini orada görəndə ki, o maşınları bıraxdılar, o humanitar maşınları və dünyaya sübut elədi ki, biz heç də dövlət deyilik, terror dövlət deyilik. Mən orada Azərbaycan polisinin, Azərbaycan dövlət yol nişanlı polisinin görəndə mən şəxsən bir vətəndaş olaraq sevincimin həddi-hududu yox idi. O özü də bugün bizim dövlətin, bizim millətin, bizim o qələbəmizin bir rəmzi idi. Və mən xahiş edirəm ki, buradan bir vətəndaş olaraq xahiş edirəm ki, bütün o qurumlarımız orada nümayəndələri olsun. O vətəndaşlarımızın yanında kömrüyümüz, polisimiz, hər bir orada qurumlarımız, məhkəməmiz, orada bizim məntəqəmiz olmalıdır. Başa düşürüz, bir də təkrar edirəm. Nətər ola bilər ki, onda Gürcüstan vətəndaşı da keçsin gəlsin Bakıya da öz şəxsiyyət vəsiqəsən. Ermənistandan durub erməni vətəndaşı Azərbaycan suveren ərazilərinə nəzarətsiz necə gələ bilər? Bu mənə narahat edir şəxsən. Bizim evladlarımız var, onlar hərbi xidmətə gedən şəxslər var. Bunlar nə qədər bu yoldan terror vasitəsi kimi istifadə edəcək? Yoxlanılmalıdır, biz öz təhlükəsizliyimizi heç kimi etibar etmirik. Rusiya sülh məramlıları gəlib, missiyalarını davam edir. Azərbaycan vətəndaşları dəfələrlə Rusiya əsgərlərin Bakıda da, Sumqayıtda da, Gəncədə də qarşılayıb, yemək də qoyub qarşısına. Biz belə bir ad çıxartmışıq. Amma biz öz təhlükəsizliyimizi kiməsə əvadə edə bilmərik. Biz 30 il bu yalanlara dözmüşük. Onun görə də o məntəqələrdə bizim gələcək təhdidlərin qarşılanacaq bütün vəsaitlər yoxlanıb keçilməlidir. Və biz öz ərazi bütövlüyümüzə qadağan etməliyik. Qardaş, İran gəlib mənim ərazimə səhv edə bilər.
Nətər gəlib keçə bilər ora? Gəlir oradan keçir gedir. Bu mənim ərazimdir, mənim torpağımdır. O dəhliz də mənim dövlətimin. Elvar bəy, bu nədir bunun qarşısı? Bəli, buyurun cümlənizi tamamlayın. Sualım yaranır. Siz az əvvəl vurğuladınız bir məqamı ki, həmin rus dil məramları sırasında dayanan ermənilərin olması da istisna edilmir. Bu görüntülərdə, əgər rejissorumuza xarşıdici məldə olan görüntüləri təqdim edək, xüsusən aksiyada olan rus dil məramlarla bağlı. Mənim diqqətimi çəkən odur ki, rus dil məramları nə adı qeyd olunur və gözlər, sadəcə olaraq gözləri görünür. Normalda belə mi olmalıdır? Deməli necədir? Mən sizə deyim, mən keçən dəfə də bir efirdə o video görüntüyə baxdım, diqqət çəkdim, ancaq səsləndirməyə vaxtım olmadı. Hamı təkrar bütün görüntülərə baxsın. Bütün görüntülərdə bu sağ tərəfdə yazılıb, sülməramlı missiya rus dilində, Miratvorsiz. Bu tərəfdə də olmalıdır isimli, bütün silahlı qüvvələr, dünyanın bütün silahlı qüvvələrində hərbi qulluqçun burada olmalıdır at familiyası və qan qrupu. Niyə görə orada o hərbi qulluqçuların isimliyi yoxdur? Çünki o altda, həmin kamuflajın altında erməniydir. Orada yazılmayacaq ki, Sagasyan, Petrasyan və s. ki, biz bunu götürək. Onun üçün o isimlilər çıxarılmışdır. Baxın, görüntüləri təkrar araşdırın, bütün hərbi qulluqçuların isimliləri orada yoxdur. Görüntüləri təqdim edək. Buyurun. Təqdim eləsinlər. Fikirləriniz davam etdirin, sadəcə olaraq həmin görüntüləri də paralel şəkildə ekranlara gətirək. Niyə görə sülməramlı missiyanın olmalıdır şeyləri, adları? Ərazidə hər hansı bir hadisə baş verəndə, hər hansı bir silahı toqquşma olanda mütləq şəkildə istər erməni sakinləri, istər Azərbaycan vətəndaşları onun kimin tərəfindən elədiyini bilinməlidir. Və yaxud bu əsgər orada həyatını itirərsə və at partlayış zamanı və s. o əsgərin at familiyası orada olmalıdır. Bütün mətbuatda, mən baxmışam, bütün mətbuatda bunu düzdür, qeyd eləməyə çalışırdım, yadımdan çıxırdı. Bütün mətbuatdakı videolarda onların isimlikləri yoxdur. Və yerli gedən dostlarımız, ora yerli gedən, orada baxan, görən, deyir orada erməni dində bizə cavab verirlər, danışırdılar. Bu bilirsiniz nədir? Bu onların, yəni Vardanyanın cibinin pulu ilə ora yerləşdirdiyi adamlarıydı. Çünki bilirsiniz nə qədər olmazsa, Rusiya sülməramlarının içində türk mənşəli əskərlər də var. Baxın orada görüntülərdə. Yakutiyadan var, oradan var, bizim dili başa düşənlər var, o milli sarı gəlin mağazı oxlandı, mən onların gözlərinə baxdım, hətta ağlayanı oldu. Onun üçün mütləq şəkildə erməni əskərləri orada var və onların bəziləri, deməli, birinci günü, nümayişin birinci günü, orada saat 5 radələrində irəliləyiş oldu. Yəni o əskərlər haradasa gətirdilər 2 metri əskərləri erməni fiziyanı olmalı, biziz onların bədənləri görsənir. Bədən quruluşundan bilinir bunlar erməndir. Və həmin o əskərlər orada bizim vətəndaşlara təsir göstərməyə çalışdılar. Amma Rusiya sülməramlı qüvvələrinin içində baxın, əskərlər durur bizim gözləri ilə bizə işarə edir ki, Qarabağ Azərbaycandır. Yəni orada belə bir ifadə də işlənildi dünənki tarixdə. Əskər dedi ki, bəli, biz bilik Qarabağ Azərbaycandır. Amma onların içində bəzilər var, erməni mənşəli. Onların əksəriyyəti deyir ki, siz Xankəndi uşaqlığa qırmızı. Biz Xankəndi bizim silahlı birləşməyimiz olub ki, biz orada kimsə qıraq. Biz ümumiyyətlə uşaq öldürürük. Vətən müharibəsində də biz neçə dənə öz övladını atıb gedən erməni uşaqlarını gətirmişik, böyütmüşük. Atasına təqdim eləmişik, götürməyiblər. Atalığa boyun qaçırıb. Mən yenə də xahiş edirəm sizdən. Yəni bu gün biraz mən istilərdim bu vəziyyəti və Xankəndi gedən o video görüntülərə baxıram mən, o müsahibələrə baxıram. Bunlar özündən çox razı. Biz Stalingrad kimi, Vardanyan bir Stalingrad kimi duracıyıq. Bizim 29 dənə marşalımız var. Bu kimi insanlar ümumiyyətlə Azərbaycan ərazisində tutulub saxlanılmalıdır. Xüsusi əməliyyat keçirilməlidir ki, bu Vardanyan oradan çıxarılsın. Və mütləq şəkildə təkrar edirəm ki, orada aktivistlərimizin durduğu yerdə ərazimizin, torpağımızın təhlükəsizliyi üçün keçid məntəqəsi yaradılmalıdır. Və bütün keçən vəsaitli vasitələr yoxlanmalıdır ki, həmin o minalar bizim sərhədlərdə insanlarımızı şəhid etməsin.